Makedonyalı İskenderin yarattığı nəhəng imperiya onun ölümündən sonra dağıldı. İmperiyaya daxil olan Azərbaycanın cənub torpaqlarında Atropatena, şimalda isə güclü Albaniya dövləti yarandı. Eramızdan əvvəl 4-cü əsrin axırı, 3-cü əsrin əvvəllərinə təsadüf edən bu hadisə Azərbaycanın dövlətçilik tarixində mühüm yer tutur. Qaynaqlarda Qafqaz Albaniyası adlanan bu dövlətin ərazisi Azərbaycanın Arazdan şimalda olan bütün torpaqlarını birləşdirirdi. Bu əraziyə indiki Azərbaycan torpaqları, Dağıstanın cənub torpaqları, indiki Ermənistan, Qərbi Azərbaycan və Gürcüstanın Alazan vadisi daxil idi. Albaniyanın şərq sərhədi Xəzər sahilləri, ən böyük gölü Göyçə gölü, bol sulu çayları, Araz və Kür çayları idi. Albaniya hökmdarları ölkənin həm dünyəvi, həm də dini başçısı idilər. Kifayət qədər gücə malik ordusu olan Albaniya döyüşə 60 min piyada və 22 min süvari qoşun çıxarırdı. Albaniyanın müstəqilliyinə o dövrün dövlətləri hesab olunan Parfiya və Roma imperiyaları daim təhlükə törədirdi. Hər iki dövlət Albaniyanı tutmaq, onun sərvətlərini ələ keçirmək uğrunda mübarizə aparırdılar. Albaniya bu dövlətlərə qarşı mübarizə apararaq öz müstəqilliyini qoruyub saxlaya bilir. Eramızdan əvvəl 1-ci əsrdə Albaniyanın üzərini işğal təhlükəsi alır. Yeni bir işğalçı Roma imperiyası bu sərvət xəzinəsini strateji mövqeyə malik olan ölkəni tutmaq məqsədi ilə hərəkətə keçir. Şərqə doğru hərəkət edən Roma sərkərdəsi Lukul eramızdan əvvəl 69-cu ildə Pont Şahı Mitridatı məğlub edərək Kiçik Asiyanın bir hissəsinə yiyələnir. Bundan sonra Albaniya, Atropatena və İberiyanın işğal olunması təhlükəsi yaranır. Cənubi Qafqaza yürüşə çıxan Roma ordusuna komandanlıq məşhur sərkərdə Pompeyə tapşırılır. Eramızdan əvvəl 66-cı ildə ordu hərəkətə keçir. Romanın məqsədi Xəzər sahilində möhkəmlənmək və Albaniyadan keçib Hindistana gedən ticarət yolunu işğal etmək idi. Ordu Albaniyaya soxulanda soyuqların düşdüyünü görən Pompey fəal əməliyyatları yaza qədər təxirə salır və Kür qırağında qışlayır. Həmin ilin dekabrında düşməni qabaqlamaq üçün Albaniya padşahı Orois ordu ilə Kürü keçərək Romalıların yerləşdiyi 3 düşərgəyə hücum edir. Kürün sahilində şiddətli döyüş olur. Daha mükəmməl silahlanmış və sayca çox olan Roma ordusu müvəffəqiyyət qazanır. Albanlarla sülh bağlayan Pompey İberiya üzərinə hücuma keçir. Məğlubiyyətlə barışmayan Albanlar arxadan Roma ordusuna hücumlar edir, onlara dincilik vermir. Buna görə Romalılar yenidən geri qayıdırlar. Bu hadisə eramızdan əvvəl 65-ci ilə təsadüf edir. Pompey qəfil zərbə vurmaq məqsədi ilə Qabırlı və Alazan çaylarının arasındakı çölə doğru hərəkət edir. İki ordu Alazan çayı sahilində üz-üzə gəlir. Plutarxın yazdığına görə Alban ordusuna Oroysun qardaşı Kozis başçılıq edir. Pompey bu döyüşdə hərbi hilə işlədir. Döyüş başlayan kimi kişi yatlı dəstəsini önə çıxararaq piyadaları arxada gizlədir. Alban atlıları hiləni başa düşmür. Roma qoşununun yalnız süvarilərdən ibarət olduğunu düşünərək hücuma keçirlər. Geri çəkilən Romalılar onları arxalarınca apararaq tələyə salır. Qəflətən döyüşə atılan Roma piyadaları Alban atlılarını dövrəyə alaraq qırmağa başlayır. Döyüş getdikcə şiddətlənir. Cəsur Kozis kiçik dəstə ilə özünə yol açaraq Pompeyə hücum edir. Lakin onun nizəsi Pompeyin zirehini deşə bilmir. Pompeyin əks zərbəsi isə Kozisi ölümcül yaralayır. Məğlub olan Albanlar meşəyə çəkilmək məcburiyyətində qalırlar. Pompey öz qoşununa meşəni mühasirəyə alıb yandırmağa əmr edir. Meşədə gizlənən Albanların çoxu həlak olur. Pompey Oroisdan onun hüzuruna gəlməsini tələb edir. Lakin Orois bu tələbi yerinə yetirmir. Hədiyyələr göndərərək barışıq xahişi ilə kifayətlənir. Bundan qəzəblənən Pompey ölkənin içərilərinə doğru irəliləyir. O, burada Albanların kəskin müqaviməti ilə üzləşdiyindən geri qayıtmağa məcbur olur. Buradan müvəffəqiyyət qazana bilməyəcəyini başa düşən Romalılar Albaniyanın hərbi siyasi qüdrəti ilə hesablaşmağa məcbur olur. İki ölkə arasında qarşılıqlı əlaqələr yaranır. Böyük Qafqaz dağlarından şimalda yaşayan Alan tayfaları eramızın 1-3 əsrlərində tez-tez ölkəmizin ərazisinə yürüşlər edərdilər. Bəzən Albanlar özləri Alan tayfalarının ərazilərindən keçərək cənuba hərəkət etməsinə icazə verirdilər. Alanların ən böyük yürüşü 72-74-cü illərdə olmuşdur. Onlar Albaniya ərazisində dağıntılar törətsələr də silahlı qüvvələr tərəfindən ölkədən çıxarılmışlar. Albaniya ərazisində alanlarla bağlı katakomba qəbirlər vardır. Belə qəbirlər Mingəçevirdə və Qəbələdə öyrənilmişdir. Bu qəbirlərdə ölüləri iri küpələrdə və ya taxta qutularda dəfn etmişlər. Qəbirlərdən məişət əşyaları, əmək alətləri və silahlar aşkarlanmışdır. Qədim tarixçilər bu ölkədə 26 tayfanın soyun yaşadığını qeyd edirlər. Təxminən 400 minə qədər əhalinin birləşdiyi qədim tayfaların çoxunun adı bizə gəlib çatmamışdır. Ən böyük tayfa olan Albanlar bütün tayfaları öz ətraflarında birləşdirə bilmişdilər. Albanlar Xəzər dənizinin sahili boyunda Kürün sol sahilindən tutmuş Dərbəndə qədər olan geniş ərazidə məskunlaşmışdılar. Türk mənşəli olan Albanların bu torpağın köklü sakinləri olması tam sübuta yetirilmişdir. Albanlar haqqında məlumat verən Yunan müəllifi Strabon yazırdı. Albanlar uca boylu, xoş
sifətli və qamətli adamlardır. Başqa bir mənbədə onların ala gözlü və sarışın saçlı olması haqqında məlumat verilir. Xəzərin qədim adlarından biri olan Alban dənizi də bu tayfanın adından götürülmüşdür. Albanlardan sonra ikinci böyük tayfalardan biri də Utilər idi. Bir sıra tarixçilər Utiləri eramızdan əvvəl 3-2 minilliklərdə Azərbaycanın cənub torpaqlarında yaşamış Qutilərlə əlaqələndirirlər. Onların fikrincə Lullubi tayfaları tərəfindən sıxışdırılan Qutilər öz yurtlarını tərk edərək şimala tərəf hərəkət etmiş, burada Göyçə gölü ətrafında məskunlaşmışlar. Yaramızdan əvvəl 8-ci əsrdə Urartu, Van dövləti bu əraziləri işğal edəndə azad yaşamağa alışmış Qutilər bu əraziləri tərk edərək Küraraz vadisinə köçmüşlər. Geniş vadidə məskən salan bu cəsur tayfa antik mənbələrdə Otena adlanan vilayəti yaradır. Otena, Uti vilayəti Qafqaz Albaniyasının tərkibinə daxil edildikdən sonra bu tayfanın bir hissəsi Kürün sol sahilinə keçərək burada məskunlaşır. Alban tarixçisi Musa Kalankatlı Alban tarix əsərində yazırdı. Uti tayfaları Albanların Arran adlı babaları və hökmdarlarından törəmişlər. Qədim Utilərin övladları sayılan Udilər, hələ 18-ci əsrin əvvəllərində özlərinin Türk Aqvan, yəni Alban ənənələrini saxlayırdılar. İndi Azərbaycanda yaşayan Udilər Qədim Qafqaz Albaniyasının müvafiq ərazilərinə uyğun olaraq Qəbələ və Oğuz rayonlarında yaşayırlar. Qafqaz Albaniyasının Türk soylu tayfalarından olan Qarqarlar haqqında ilk məlumatı da Strabon verir. Strabonun yazdığına görə Qarqarlar eramızdan əvvəl 4-2 əsrlərdə Qafqaz dağlarının şimal ətəklərində yaşamış, sonra köçərək Qarabağ düzənliklərində məskən salmışlar. Vaxtilə Mil düzündə indiki Beyləqan şəhərinin yaxınlığında salınmış Qarqar şəhəri də bu tayfanın adı ilə bağlıdır. Qafqaz dağlarının şimal ətəklərində yaşayan məşhur Amazonkaların Qarqarlarla qonşu olduğunu qeyd edən Strabon onların münasibətlərinin də yaxşı olduğunu yazır. Amazonkalar haqqında dünya xalqları arasında çox geniş söyləmələr və deyimlər mövcuddur. Lakin bu cəsur tayfa haqqında ilk məlumat Herodota aiddir. Amazonka sözü qədim türk dilində hörmətli, işıqlı, xeyirsevən mənalarını bildirmişdir. Qədim mənbələrdən və Herodotun məlumatlarından bəlli olur ki, bu kişi sevməz Amazonka qadınlar yalnız qarqar oğlanları ilə nigaha girirdilər. Bu nigahdan törəyənlər Savromat xalqı adını almışdır. Savromat qadınlar da kişi paltarı geyər, öz ərləri ilə birlikdə yaxud təklikdə at minib ova çıxar, döyüşə gedərdilər. Qaynaqların məlumatına görə Albaniyanı padşah adlandırılan hökmdar idarə edirdi. Hökmdarın ətrafında adlı sanlı əyanlar, saray adamları toplaşırdı. Əyanlar varlı həyat sürür, dəbdəbəli saraylarda yaşayırdılar. Padşah sarayında məşvərət şurası fəaliyyət göstərirdi. Məşvərət şurasına və ruhani yığıncağına Alban hökmdarının özü rəhbərliyi edirdi. Ölkədə padşahdan sonra ali hörmətli şəxs ay ilahının kahini hesab olunurdu. Albaniyada əhali 4 təbəqəyə bölünürdü. Birinci təbəqəyə padşah, ordu başçısı və hakim daxil idi. İkinci təbəqəni din xadimləri, üçüncünü döyüşçülər və əkinçilər, dördüncünü isə təsərrüfatda işləyən sadə adamlar təşkil edirdilər. Əkinçilikdə buğda, arpa və darı becərilməsi üstünlük təşkil edirdi. Taxıl metal oraqla biçilir, daş və ağac vəllə döyüldükdən sonra əl dəyirmanında üyüdülürdü. Torpağın məhsuldarlığını artırmaq üçün mükəmməl suvarma sistemi yaradılmışdı. Arxeoloqların Mil və Muğam düzlərindən aşkar etdikləri suvarma şəbəkəsi bunu sübut edir. Təsərrüfatda mühüm yerlərdən birini üzümçülük və şərabçılıq tuturdu. Üzümdən şərab və bəhməz düzəldirdilər. Otlaqlarla zəngin dağ və düzənliklər maldarlıq üçün çox əlverişli idi. Əhali iri və xırda buynuzlu malqara saxlayırdı. Maldarlıq sahəsi kimi dəvəçilik və atçılıq geniş yayılmışdı. Dəvədən nəqliyyat vasitəsi kimi istifadə olunurdu. Ətindən ərzaq, yunundan və dərisindən paltar hazırlanırdı. At əsasən hərbi məqsədlə saxlanılır, Albanların həyatında mühüm rol oynayırdı. Təbiət bu torpaqdan öz səxavətini əsirgəməyib. Dağlar qızıl, gümüş, mis və başqa təbii ehtiyatlarla zəngin olub. Alban sənətkarları misi, qızılı, gümüşü ərdə bilir, müxtəlif və gözəl bəzək əşyalar düzəltməyi bacarırdılar. Qonşu ölkələrdə Alban sənətkarlarının düzəltdiyi əşyalar və silahlar geniş şöhrət qazanmışdı. Ustalar müxtəlif əşyaların istehsalında cürbəcür ölçülü və biçimli qəliblərdən istifadə edirdilər. Yüksək metal işləmə və metal əritmə texnikasına malik Albanlar istehsalda dəmir və tuncudan geniş istifadə edirdilər. Metal işləmə sahəsində döymə üsulu geniş yayılmışdı. Alban sənətkarları müxtəlif metallar üzərində nəfis şəkildə döydükləri təsvirləri ilə şöhrət qazanmışdılar. Ən qədim sənət sahəsi olan dulusçuluq yenə də üstün mövqeyə malik olaraq qalırdı. Bunun da səbəbi əkinçiliyin və maldarlığın inkişafı ilə əlaqədar saxsı qablara tələbatın artması idi. Ölkədə şəhər salma mədəniyyəti gündən-günə inkişaf edir, binaların üstü kirəmitlə örtülür, saxsı su borularına tələbat artırdı. Bu tələbat isə öz növbəsində dulusçuluğun inkişafına təkan verirdi. İndi sənətkarlar daha keyfiyyətli və çox məhsul istehsal etmək üçün dulus kürəsindən və ayaqla hərəkətə gətirilən dulus çarxını istifadə edir, bu sahəyə aid texnikanı daha da təkmilləşdirirdilər. Albaniyada şüşə istehsalının toxuculuğun digər sənət sahələrində sirlərinə bələd idilər. Burada şüşə istehsalına eramızın əvvəllərində başlanmışdır. Qəbələdən tapılmış şüşə əşyalar
bunu təsdiqləyir. Toxuculuq və boyaqçılıq da müstəqil sənət sahələri idi. Alban toxucuları yun və kətandan, pambıqdan, müxtəlif çeşidli və zərif parçalar hazırlayır. Onu bitkilərin kökündən alınmış təbii boyalarla boyuyurdular. Mingəçevir kurqanlarından bu fikri təsdiqləyən maddi mənbə kimi kətan və yun parçalar tapılmışdır. Ölkə ərazisindən keçən mühüm karvan yolları onun mövqeyini biraz da gücləndirirdi. Şimaldan cənuba, şərqdən qərbə doğru hərəkət edən karvanlar burada dayanır. Tacirlər Alban malları, balıq və balıq məhsulları, yun, şərab, meyvə qurusu və sənətkarlıq məmulatları aparırdılar. Ticarətdə puldan istifadə olunurdu. Burada istifadə edilən qədim pullar Makedoniyalı İskəndərin adından kəsilmişdir. Eramızdan əvvəl 3-cü əsrdən etibarən yerli Alban pulları da kəsilməyə başlamışdır. Bu fakt bir daha Albaniyanın müstəqil dövlət olduğunu sübut edir. Qədim dövr müəllifləri Albaniyanı şəhərlər ölkəsi adlandırırlar. Aparılan arxeoloji qazıntılar bunu təsdiqləyir. Ptolemeyin tərtib etdiyi xəritədə 29 Alban şəhərinin adı sadalanır. Onların içərisində Qəbələ, Beyləqan, Bərdə, Dərbənd, Şamaxı, Şabran, Gəncə daha çox fərqləndirilir. Albaniyanın ən böyük şəhərlərindən biri, həm də paytaxtı olan Qəbələnin 2500 yaşı var. Bu şəhər digər şəhərlər kimi hər tərəfdən bürclər və qala divarları ilə əhatə olunurdu. Müdafiə cəhətdən əlverişli yerdə salınmış şəhərin divarları üç tərəfdən uçuruma baxırdı. Uçurumun dibi ilə axıb gedən iki çay şəhərin qurtaracağında birləşir, onu üç istiqamətdən ola biləcək hücumlardan qoruyurdu. Arxeoloji qazıntılar zamanı buradan çaydaşıdan, bişmiş kərpicdən tikilmiş, üstü kiremitlə örtülmüş ev yerləri tapılmışdır. Şəhərə 5-6 kilometr aralıdakı bulaqdan saxsı borularla su kəməri çəkilmişdir. Albaniya ərazisi zəngin mədəniyyət mərkəzi hesab olunur. Bu mədəniyyət min illərlə torpağın dərin qatlarında gizlənmiş, arxeoloji qazıntılar nəticəsində aşkar olunmuş maddi qalıqlarla sübut olunur. Alban mədəniyyətinin inkişafında yazının xüsusi rolu var. Hələ eramızdan əvvəl 1-ci minilliyin ortalarında yazı ilə tanış olan Albanlar siyasi əlaqələrdə yazıdan geniş şəkildə istifadə edirdilər. Roma müəlliflərinin verdiyi məlumata görə eramızdan əvvəl 1-ci əsrin 60-cı illərində hökmdar Orois Roma sərkərdəsi Pompey ilə məktublaşırdı. Albanlar Yunan, Latın, habelə yaxın şərqdə istifadə edilən başqa yazılarla da tanış idilər. Sənətkarların düzəltdiyi saxsı qablar üzərindəki yazı işarələri Albanların özünə məxsus yazıları olduğunu təsdiqləyir. Qədim Albanlar digər türk soylu xalqlar kimi səma ilahlarına inanırdılar. Qəbələ rayonu ərazisindəki Yaloylu təpə yaşayış məskənində tapılmış qabların üzərindəki aypara təsvirləri babalarımızın müqəddəs inanclarından xəbər verir. Strabon yazmışdır ki, Albanlar Zevs, Helios və Selena ilahlarına sitayiş edirdilər. Zevs göy, Helios günəş, Selena isə ay ilahıdır. Albanlar ay ilahına daha çox sitayiş edirdilər. İnsan formalı böyük daş heykəllər də yerli əhalinin dini görüşləri ilə bağlıdır.